Hər kəsə salam. Mən Anar Usta. Növbəti işimizi müştərimizə təhvil verdik. Bu manqal kompleksini keçən səfər natamam vəziyyətdə paylaşmışdım. İndi bisetkası tam hazır vəziyyətdə. Divarın da qabançıqı vurulub. Manqal kompleksimiz ümumilikdə 6 metr yerdə yığıldı. Kompleksin baş tərəfində müştərinin istəyinə görə, zövqünə uyğun hazır təndir qoyuldu. Hazır təndirin yanında 1.20 işçi stolu. Stolun yanında 1.40 manqal. Manqalın içində oda davamlı işıq, 16 şişli idi. Manqalın yanında ocaq üstü pec. Bu pec qazla da işləyir, odundan da. Bunu təndir kimi də işlətmək olur. Bunun halqalarını çıxardıb, hər qazana uyğun ölçüsündə halqaları var ki, o ölçüdə də qazan qoymaq olur. Bu halqalarının hamısını çıxardandan sonra öz xüsusi ağzı var. Odun közə düşəndən sonra bu ağızlıq qoyulur. Öz şişləri var ki, ət keçəndən sonra şişə, bu sancaq keçirilir bura, ət sürüşüb düşməsin. Bu qaydada 8 şişdən ibarətdir. Bunu təndir kimi bişirmək olur. Ocaq üstü peçin klapanı təndir kimi bişirəndə, od közə düşəndə bu bağlanır, isti getməsin. Altında küllüyü, bu da qapısı, oda davamlı kraska vurulub. Stolumuzun yanında, ocaq üstü peçin yanında stolu 1.70, stolun da yanında moykası. Ocaq üstü peçin termometri də qoyulub, içinin istiliyini bilmək üçün. Kompleksimiz tam hazır vəziyyətdə.